Dəri xəstəliklərindən biri olan göbələk infeksiyaları bədənin demək olar ki, hər yerində müşahidə olunur. Yoluxucu göbələk xəstəliklərinin yayılmasının qarşısının alınmasında şəxsi və ümumi gigiyena qaydalarına riayət edilməsi böyük əhəmiyyət kəsb edir. Xəstəliyin ən çox rast gəlinən simptomu qaşınmadır. Göbələk harada oturursa, o nahiyə qaşınır. Dərinin səthinə həsr etdiyi hallarda saç göbələyi adətən təsirə məruz qalan ərazidə saç tökülməsinə və keçəliyə səbəb olur. Dırnaq göbələklərində dırnaq altında ağ və sarı rənglərin dəyişməsi, dırnağın qalınlaşması, genital sahədə göbələklər sidik ifrazı zamanı yanma və cinsi əlaqə zamanı ağrı, ayaq göbələklərində ayaq barmaqları arasında qızartı və pis qoxu əlamətlər arasındadır. Bu xəstəlik adətən heyvanlardan uşaq və böyüklərə keçir. Xüsusən uşaqlara keçir, çünki uşaqların dərisi daha həssasdır, daha müdafiəsi zəifdir. Xırda çatlar, sıyrıntılar olan dəri və immuniteti zəif olan uşaqlar xəstə pişiklə və itlə oynadıqdan sonra onlara keçə bilər. Xəstəlik dəridə olan halqafari formada olan səpkilərlə özünü ilk növbədə göstərir. Bu səpkilər qaşınır, uşaqlara narahatçılıq verir və getdikcə böyüyüb və yayılır. Göbələklər müxtəlif görünüşə malik olduqlarından digər dəri xəstəlikləri ilə qarışdırıla bilər. Bu səbəbdən göbələk xəstəliklərinin diaqnozunu fərdin xəstəlik tarixinə əsaslanaraq bir dermatoloq təyin etməlidir. Malicə olunmasa daha da yayıla bilər və hətta bütün dəri səthini örtə bilər. Buna görə də vaxtında malicə olunmalıdır. Bundan əlavə ikincili infeksiyalar dəriyə qoşula bilər. Orada zədə nahiyəsi olduğuna görə infeksiya qoşulduqda irinli ifrazatlar və s. da ola bilər. Buna görə vaxtında həkimə müraciət olunmalıdır və müalicə olunmalıdır. Xalq təbabətinlə müalicəyənə məsləhət görmürəm. Çünki bu zaman birincisi ilkin olaraq düzgün diaqnoz qoyulub qoyulmadığı şübhə altındadır. Əgər hətta düzgün diaqnoz qoyulsa belə, nə qədər müasir dərman terapiyası və ya həkim nəzarətində olan müalicə tamam fərqlidir. Yəni, yaxşı olar ki, ev şəraitində müalicəyə çalışmasınlar. Bundan əlavə, göbələk nəmli mühitlərdə asanlıqla çoxala bildiyi üçün müalicə zamanı xəstələnmiş nahiyəni və ya sahələri quru və təmiz saxlamaq lazımdır. Yerli müalicə tez-tez tətbiq olunur. Xarici dərmanların qeyri-kafi olduğu hallarda sistemli müalicələrə başlanılır. Dırnaq göbələklərinin müalicəsi isə səbir tələb edir. Dırnaq müalicə olunduqdan sonra da nəzarət edilməlidir. Bütün bu müalicə proseslərini mütəxəssis həkim aparmalıdır. Şahnur Qasımova, Səbuhi Mustafayev, İSTV Xəbər.